Məşhur DJ və Playboy jurnalının ulduzu Janna Raskazova 29 yaşında dünyasını dəyişib. Məlumata əsasən, ötən gecə Janna özünü pis hiss edib və huşunu itirib. Kömək üçün təcili tibbi yardım çağrılsa da, Raskazovanı xilas etmək mümkün olmayıb. Modelin ölümünə səbəb kimi qəbul etdiyi narkotik maddənin dozadan artıq olduğu göstərilir. Musiqidən savayı Raskazova surfing və dəblə maraqlanırdı. Bir neçə il öncə isə Playboy-un rus versiyasına görə ayın qızı seçilmişdi.